Seyit, ya Allah. Taşta, torpağda, biyabanda, Ali aşkıydı. Gülde, gülşende, gülistan'da Ali aşık idi. Nehri'de, behri'de, baran'da Ali aşık idi. Lale'de, Gunçe'de, Reyhan'da Ali aşık idi. Cismilerde dolanan canda Ali aşık idi. Eşk nədir? Axırda görəcəm inşallah. Xoşda gəlsə bir alqışlayarsınız hamınız. O gilə vajeyi bir canədir eşk. Arifə ləzzəti ruza nədir eşk. Kim dəqiqən bilir aya nədir eşk. Kim dəqiq bilir? O gilə vajeyi bir canədir eşk. Arifə ləzzət ruza nədir eşk, kim dəqiqən bilir aya nədir eşk, hələ bir məna yazar eşqə vəli. Mən deyəm yəni Hüseyn ibn-i Əli. Ah kim diyeli ayeti rahmani hak, kim diyeli nateki Kur'an-ı hak, kim diyeli tabe-i ferman-ı hak, kim diyeli bende-i subhan-ı hak, kim diyeli zinet-i rizvan-ı hak, aleme haşa bele mavla gelir. Verdi namaz üstte üzük sağ ile, verdi namaz üstte üzük sağ ile. Mürteza aşık isense gözümü yum harama, Mürteza aşık isense gözümü yum harama. Şah-ı İslam'a düz eşkünlən əlamət göstər. Mürteza aşık isənsə yetimə sahib çıx. Bala mislində alağuşa məhəbbət göstər. Mürteza aşık isənsə füqəraya dost ol. Süfrövün ziyneti onlardı. Səxavət göstər. Mürteza aşıqı sənsə, Mürteza aşıqı dostun ayağından dartmaz. Əksinə dostuva dostluqda sədaqət göstər. Əskərinin balası Məhdidir, can qurban ona. Əskərinin balası Məhdidir, can qurban. Can ki nə qabil olar, konu məkan qurbanının. Sal nəzər eşqilə mən güclərim iş gün qaşına. Mərhəba söylə onun
313 yoldaşın. Cümə 313 nəfəri olacaq. Ali İshaq rəhmətli yazır Qəti əlamətlər kitabında. Deyir, birincisi Azərbaycanlı olacaq. 313 nəfər. Tərlan, sən olasın. Bağı bambu gülü gülüşəndə gülün ab tanur. Çox üzülmətdə deyən onu məhtab tanur. Şiələr bu ağanı aləm ərbab tanur. Qələm acizli yazar vəsfilər qabiləri. Səslə ya Məhdi çıxata gözü vəhabilərin. Buna məhəbbətlə qulaq ver. Bəy oğlanım, əgər istəyirsən balayına toydan sonra Kərbəlaya gedəsən. Əgər istəyirsən pasportu və iç viza İraq vizası dəyinsin. Cəmat balayına toydan sonra İtaliya, Fransa, Rusiya, Antalya gedir. Amma bizim müminlərimiz di xanım du gedək Şah Əba Əbdillahı ziyarət eləyək. Həzrəti Əbəl Fəzin qonağı olay. Gülşəni mərifətə cilvə verib yaz kimi. Kəsəcə rişəyə zülm o sitəmi daz kimi. Məhdi Fatimə qeyrətli deyə boz kimi. Məhdi Fatimə qeyrətli deyə. Göydəki ay valehdi, Əbdi Salehdi əmisi. Ay, bu Əba Salehdi, Əbdi Salehdi əmisi. Bu Əba Salehdi. Nimey Şaban verir Mevla lətafət təqvimə. Ol günü mövlud yazıb əhli ibadət təqvimə. Amma aşiqlər yazar ruzi məhəbbət təqvimə. Bəzi aşiq ağacan, bəzi aşiq intizarından biyabanlardadır. Bəzisi sail kimi hər gün xiyabanlardadır. Bəzi aşiq həsrətündən gözləri giryan olub, bəzi aşiq görməmişdən hüsnü və heyran olub. Bəzi aşiq bilməyib sənsən, sənə mehman olub. Bəzisi şamu səhər 40 gün ibadət eyliyər. Bəzisin Mövla özü şəxsən ziyarət eyliyər. Bəzi aşiq bir görüş üçün ömrünü qurban verir. Bəzi aşiq malı mülkün yoxsula ehsan verir. Bəzi aşiq zillətə üsyana qalxıb can verir. Bəzi aşiq qolları qandallıdır, zindandadır. Bəzi aşiq həq sözü car eləyir, meydandadır.